Turnir güləş üzrə veteranlar arasında dünya çempionu Şərəfxan Əlismanovun xatirəsinə həsr olunub. Həmin yarışda digər şəhərlərlə yanaşı Lənkəranlı güləşçilər də qüvvələrini sınayıb. 8-ci şəhərlərarası Respublika turnirində 1998-2000 və 2001-2003-cü il təvəllüdlü yeniyetmələr və kiçik yeniyetmələr mübarizə aparıb. Turnirdə Lənkəranı təmsil edən 7 çəki dərəcəsi üzrə 10 idmançıdan elə 7-si fərqlənməyi bacarıb. Olimpik sistem üzərində keçdiyinə görə çox gərgindir. Hər idmançımız, 3-cü yerə çıxan idmançılarımız da 3-4 idmançı ilə mübarizə apardılar, qələbə qazandılar. Finala çıxış vaxtı, yəni uduzdular 3-cü yerlə kifayətləndilər. Bu yarışda 2 idmançımız da finalda mübarizə apardı. 69 çəki dərəcəsində Hüseynov Rövşən, 46 kolda da Cahangirzadə Səid finalda məğlub olaraq 2-ci yerlə kifayətləndilər. Qeyd edək ki, bu yaş kateqoriyasında olan idmançılar oktyabr ayında Bakıda keçiriləcək Hünər Meydanı turnirinə hazırlıqlarını davam etdirirlər. Elə həmin yarışda da Lənkəranın adından 10 idmançı güləş xalçası üzərində güclərini sınağa çəkəcək. Elnur Ələkbərov, Şahin Mirzəyev, Lənkəran.